Salam, xoş gördük. Yeniden sizinle həmişə olduğu kimi mənəm. Həkim, psixoterapeut, yalan və bədən dili üzrə ekspert Elnar Əmov Tambovski. Bugünkü mövzumuz çox maraqlıdır və söhbət açacağım ki, istər qadın, istər kişi olsun fərqi yoxdur. Hansı halda insan ailə qurmamalıdır? Və yaxud ailə qurmamışdan öncə onda bu problemlər varsa, o bu problemləri aşmalı və həll etməlidir. Birincisi, əgər bir insan öz-özünə yetmirsə, öz-özünə yetmək deyəndə yetişkin deyilsə, yetişkinlik yəni nədir? Həm psixoloji, həm maddi cəhətdən öz ayaqları üzərində durmağı bacarmırsa, həyatdan gələn təhdidlərlə başa çıxa bilmirsə, onları yeri gələndə fürsətə çevirə bilmirsə, fürsətlərin özündən yararlana bilmirsə, bir sözlə, psixoloji yaşı 13-14 yaşı keçməmişsə, bu insan ailə qurmamalıdır. Çünki ailə qurandan sonra məsuliyyəti daimi öz məsuliyyəti olduğu halda başqalarının üzərinə yükləməyə çalışacaq. İkincisi, özü-özü ilə baş-başa ikən özünü çox tək hiss eləyirsə, evlənməməlidir. Çünki ara bir küslüklər olacaq, ara bir qısa ayrılıqlar olacaq, hansı ki bu prosesi daha da gücləndirəcək və o həmin insan tərəfindən şikayətə səbəb olacaq. Üçüncüsü, sırf maddi durumumu gücləndirim deyə, bax qulaq asın, sırf aşırı dərəcədə, sırf varlı olum deyə evlənməyin. Dördüncüsü, əgər öz ailəvizdən ayrılmağı gözə ala bilmirsinizsə, həddindən artıq çox valideynlərə nevrotik bağlısınızsa, yenə də evlənməyin. O problemi aşıb yetişkinləşmək lazımdır, ondan sonra evlənmək lazımdır. Çünki insan valideynə istər negatif, istər pozitif fərq yoxdur, nevrotik şəkildə bağlananda bütün münasibətləri digər qarşı tərəfə yansıdır. İstər kişi olsun və qadın olsun və ər-arvad kimliyi və qadın və kişi cinsi kimliyi artıq funksiya göstərmir. Məsəl üçün, bir qadın soyuna bilər bir ana kimliyinə, öz həyat yoldaşından sanki övladıymış kimi rəftar eləyə bilər və əsas məsələ də odur ki, ən dəhşətlisi də odur ki, bunu yatağa daşıya bilər ki, hansı ki, bu qəbul olunan şeylər deyildir. Daha sonra, qarşı tərəfə yalnız o sizi sevdiyinə görə evlənirsinizsə, bu da doğru deyil. Yəni, yalnız sevildiyinizə görə də evlənmək düzgün deyil. Çünki bu bir başlanğıcda sizə əlavə üstünlük verəcək. Məsələn, siz həmin insanı idarə eləyəcəksiniz, istədiyinizi elətdirəcəksiniz, o insan artıq möhtac olacaq və eyni zamanda siz də möhtac olacaqsınız ki, o sizə o sevgini versin, amma sevgi verən o olduğuna görə, siz vermədiyinizə görə, onu hiss eləmədiyinizə görə, siz onu idarə etmiş olacaqsınız. Əgər siz bir nəfəri idarə edirsinizsə, siz o insana çəkicilik duya bilmərsiniz uzun müddətdir və nəticə itibarilə o insan sizin gözünüzdən düşəcək, yəni bu şəkildə də olmaz. Daha sonraki bənd, sadəcə siz sevdiyinizə görə də evlənmək düzgün deyil. Qarşı tərəf sizi sevmirsə, eşqdən gözləriniz kör olubsa, çünki eşq xəyalların bir anlamda məhsuludur. Nə mənada? Düzdür, doğrudan varsa var, sən onu hiss edirsən, lakin eşq bütün hadisələri təhrik edir, reallıqları. Yəni, sanki sən gələcəkdə stabil, gözəl, eyni zamanda vəfalı, eyni zamanda ideal bir ailəyə, sevgiliyə sahib olacaqmışsın kimi hisslər verir. Amma real evlilikdə real şeylərlə qarşılaşırsan. Məsələn, yatırsan bir yerdə, qadın deyir ki, sən demə bu kişidən iyi gəlir ki. Və ya da kişi deyir, sən demə bu qadın xoruldayır ki. Siz elə bilməyin bunları ailə münasibətinə, ümumiyyətlə cinsi münasibətə, ailədə olan sosial münasibətə təsir yoxdur. Çox böyük təsiri var. Yəni, nədir? Evlilik reallıqları ortaya qoyur, sevgi isə utopiyaları ortaya qoyur. Yəni, onların ikisi nədir? Tarazlanmalıdır. Daha sonra, öz hisslərinizdən əmin deyilsinizsə, evlənməməlisiniz. Şübhə o deməkdir ki, siz nədir? Əslində, sevmirsiniz. Şübhə ümumiyyətlə nə deməkdir? Sizin etməli olduğunuzla arzu etdiyiniz arasında olan konfliktdir. Bir tərəf deyir ki, bunu arzu edirəm, bir tərəf deyir, sən bunu etməlisən. O zaman da evlənməməlisiniz. Daha sonraki punkt, əgər
sırf psixoloji ehtiyacdan münasibət qurmağa, yəni evliliyə can atırsınızsa, deyirsiniz ki, it olsun, pişik olsun, bir dənə başımın yaslanası, bir çiyin olsun. O zaman da evlənməməlisiniz. Düz deyə, hər bir insanın ehtiyacı var ki, yanında kimsə olsun. Mən bunu danmıram. Yəni, bu bir psixoloji ehtiyacdır. Müəyyən miqdar olmalıdır. Amma biri var ki, sırf bundan yola çıxaraq sən münasibət qurursan. Bu münasibətlər nə zaman önəmlidir? Deyək ki, kişinin 80 yaşı var, qadının 75. Birinin əri ölüb, birinin arvadı ölübdür. Bunlar romantik münasibətlər qurmurlar ki, burada sırf psixoloji ehtiyacdır ki, biri birinin xəstə baxıcısı olsun, tək darıxmasınlar, yaşlı insanlar darıxırlar, biri birinin qarşısına bir stəkan çay qoysun, yemək qoysun. Yəni bunun üçündür. Amma cavan adam üçün sırf psixoloji ehtiyacdan yola çıxaraq münasibət qurmaq düzgün deyil. Daha sonra aşırı kriteriyalara, məntiqi evliliyə elə bir ki, özənmək. Məsəl üçün, deyirsən ki, bax, anam deyir ki, bu oğlan mənə yaraşır. Padruqalarım deyir ki, məsəl üçün, bu qız çox yaxşıdır, ağıllıdır, tərbiyəlidir. Filan kəs deyir ki, siz necə deyirlər, ideal görsənirsiniz. Bu, filan adam məndən ötürü saçını süpürgə eləyir. Məndən ötürü necə deyirlər, daha eləmədiyi şey qalmayıb. Aa, necə ola bilər ki, mən buna yox deyə bilərəm ifadəsindən yola çıxaraq evlənmək də doğru deyil. Yəni, bu durumlar varsa, hamısı gözdən keçirilməlidir. Elə ona görə də ailədə insanların çoxu xoşbəxt ola bilmir. Bu dərin bir izah idi. Diqqətinizə görə minnətdaram. Sağ olun.